Şamaxı rayonu ərazisində fəaliyyət göstərən Doppler radiolokatorundan 29 iyun saat 17 radələrində alınmış birbaşa radar məlumatlarına əsasən radar ətrafı rayonlarda dəyişkən buludlu, əsasən yağmursuz hava şəraiti qeydə alınır. Lakin Quba rayonunun bəzi yerlərində arabir zəif yağıntılı, Ağdam, Ağcabədi, Bərdə rayonlarında və ətraf ərazilərdə isə arabir intensivləşən şimşəklə müşahidə olunan yağıntılı hava şəraiti və dolu yarana biləcək şərait qeydə alınır. Radar məlumatlarına əsasən, şərq ərazilərində arabir güclənən şimal-qərb küləyi izlənilir. Radarın proqnostik məhsullarından alınmış məlumatlara görə, yaxın 2 saat ərzində radar ətrafı ərazilərdə dəyişkən buludlu, əsasən yağmursuz hava şəraitinin davam edəcəyi, lakin Quba, Qusar, Ağcabədi, Ağdam, Bərdə rayonları ərazisində arabir intensivləşən yağıntılı olacağı, şimşək çağacağı, dolu düşəcəyi, çaylarda sulluğun artacağı, bəzi dağ çaylarından qısa müddətli daşqın və sel keçəcəyi proqnozlaşdırılır.